Hər vaxtınız xeyirli olsun dəyərli dostlar. Çoxdandır paylaşım etmirdim. Bunun da səbəbi fiziki olaraq vaxt nöqteyi nəzərindən çatdıra bilmirdim. Amma son vaxtlar bir maraqlı araşdırma ilə rastlaşdım və onu sizinlə bölüşmək qərarına gəldim. Deməli, bu araşdırmada əsas sual nədir? Nəyə görə yaxın şərq ölkələri, yəni bu ölkələr ərəb ölkələrdir, Səudi Ərəbistanıdır, Kuveytdir, Omandır, Birləşmiş Ərəb Əmirlikləridir, Qətərdir, bu ölkələrdə nəyə görə xərçəng xəstələrinin sayı daha azdır. Yəni statistikaya baxanda dünya üzrə hər ortalama hər 100 min adamdan 200-ü təəssüf ki bu bəlaya düçar olubdur. Dünya üzrə ortalama. Məsələn ən yuxarı göstərici Avstraliyadadır. Bu hardasa 400 nəfərdir. 100 min nəfərə 400 nəfərdir. ABŞ Avropada təxminən 300-350 arasında dəyişir. Ərəb ölkələrində isə, yəni yaxın şərq ölkələrində isə bu rəqəm 100 min adama cəmi 100 nəfərdir. Yəni, niyə görə bax, bu rəqəm alınıbdır, niyə görə orada xərçəng xəstələrinin sayı azdır? Bu barədə aparılmış araşdırmanı mən sizə nəzərinizə çatdırmaq istəyirəm. Videonun sona qədər izləyin. Ümid edirəm ki, lazımlı və maraqlı məlumatlar əldə edəcəksiniz və öz həyatınızda bunu tətbiq edəcəksiniz. Demək, birinci faktor Ramazan ayı və orucluqdur. Ümumiyyətlə, ondan başlayayım ki, xərçəng hüceyrələri şəkəri çox sevir, şəkərə qarşı çox həssasdır və onlarda insulin reseptorları adi bədən hüceyrələrinə nisbətən 10-15 dəfə çoxdur. Yəni, belə bir müayinə üsulu var, PET-CT üsulu, ən müasir müayinə metodudur, metodlarının biridir, xərçəngin müəyyən olunması üçün. Yəni, bütün bədən şəkli çəkilir və orada xərçəng mərkəzləri, harada xərçəng varsa, nöqtələr varsa, düyünlər varsa onu aşkar etməyə yönəlik bir metoddur. Deməli, burada isə əsas prinsip odur ki, harada glukoza mübadiləsi çoxdursa, şəkər mübadiləsi çoxdursa, metabolizm çoxdursa, həmin nöqtələr müəyyən olunur və həmin nöqtələr də məhz elə xərçəng hüceyrələrinin toplandığı yerə xarakterikdir. Yəni, xərçəng hüceyrələri şəkəri çox sevir. Ramazan ayı zamanı isə, orucluğa riayət edən insanlarda isə ümumiyyətlə şəkər qəbulu azalmış olur. Şəkərin qəbulu azaldığına görə də xərçəng hüceyrələri belə deyək, enerjisiz qalır və onların zəifləməsi gedir. Yəni, bu birinci faktordur. Demək, burada orucluq zamanı, yəni aclıq zamanı ikinci məqam autofagiya prosesidir. Autofagiya prosesini 2016-cı ildə Yapon alimi Yoshinori Osumi bu prosesin mexanizmini kəşf etmiş, yəni təsvir etmiş və buna görə də hətta Nobel mükafatı da qazanmışdı. Yəni, bundan çoxunuz məlumatlısınız məncə. Yəni, bu autofagiya prosesi nədir? Orqanizmdə zədələnmiş zolların və mitoxondrilərin yenidən emalıdır. Mitoxondri nədir? Mitoxondri orqanizm üçün lazım olan enerjini istehsal edilən hüceyrələrdir. Və xərçəng hüceyrələrdə dəyişilmiş mitoxondrilərdir, zədələnmiş mitoxondrilərdir. Demək ki, autofagiya zamanında həmin xərçəng hüceyrələri də məhz elə yenidən emala məruz qalır. Və xərçəng riski də azalmış olur. Bəli. Digər bir faktor isə yeni immun hüceyrələrinin yaranmasıdır. Yəni T helper və T killer deyilən hüceyrələr var ki, onlar da məhz bu aclıq zamanı bunlar formalaşır, daha çox onların formalaşması artır. T killerlər bu xərçəng hüceyrələrini öldürən hüceyrələrdir. T helperlər isə ümumi immunitetdə iştirak edən və köməkçi hüceyrələr hesab olunur. Bunların da miqdarı artmış olur aclıq zamanı. İkinci böyük faktor ədvalardır. Yəni, əsasən sarı kökdür, darçındır, zəfərandır, zirədir. Bunlar çox geniş istifadə olunur onların mətbəxində. Həmçinin bəzi qidalar, məsəl üçün, qara zirə yağıdır, bundan əlavə zeytun yağıdır, xurmanın özüdür. Yəni, bunlar çox geniş istifadə olunduğuna görə, bax, bunlar da xərçəng əleyhinə qida vasitələri hesab olunur. Üçüncü böyük faktor tütün məmulatları və siqaretlərdir. Yəni, Ərəb ölkələrində, əsasən də qadınlar arasında siqaret və tütün məmulatları çox aşağı səviyyədə də onların tətbiqi, istifadəsi. Yəni, haradasa maksimal 5-6%-ə qədər çatır. Dünya üzrə bu faiz 20%-dir hesablayın qadınlar arasında, ortalama. Bəzi ölkələrdə isə, məsələn, Çilidir, Serbiyadır, bunlarda ümumiyyətlə 40-41%-ə qədər çatır. Və sübut olunub ki, dünyada mümkün mövcud xərçənglərin 25%-nin yaranmasına siqaretin rolu var. Yəni, ona görə də ümumi statistikaya çox ciddi təsir göstərir qadınların az siqaret istifadə eləməsi. Bu da çox vacib faktordur. Həmçinin elektron siqaretlər də, yəni bunlar da bağırsaq xərçəngi yarada bilir. Dördüncü böyük faktor alkohol qəbuludur, spirtli içkilərin qəbuludur. Məlum olduğu kimi deməli, İslam ölkələrində spirtli içkilər qadağandır.
Yəni onların istifadəsi də yenə də çox aşağı səviyyədədir dünya üzrə müqayisə etsək. Spirtli içkilərin özü, yəni alkoqol, harca 6 növ xərçəngin yaranmasına səbəb olur. Əsasən də qaraciyər və udulaq xərçənginin. Yəni bunun özü də istifadəsinin az olması da bax belə xərçəng riskini azaltmış olur. Demək bu saydığım faktorlar əlbəttə ki çox vacib faktorlardır, çox maraqlı faktorlardır. Amma belə bir sual yaranır ki, nəyə görə bayaq dediyim o 100 rəqəmi ki var idi, 100 min nəfərdən 100 nəfərində rast gəlinir. O 100 daha aşağı deyil. Bunun səbəbi isə Ərəb ölkələrinin ən çox şəkər istifadə edən ölkələr siyahısında olmasıdır. Yəni, şəkərin çox istifadə olunması D vitamini bədəndə azaldır və D vitamini defisiti olan ölkələrdə ən çox elə Ərəb ölkələridir və nəticədə yenə də xərçəng hüceyrələrinin artmasına səbəb olur. Bunun üçün də nə edirik? Şəkər azaldırıq, D vitamini çoxaldırıq, sağlam həyat tərzi və deyilmiş məsləhətlərə riayət edirik. Özünüzə yaxşı baxın, pis xəstəliklərdən uzaq durun. Sağ olun.